Və Ukrayna problemi ondadır ki, mən Ukrayna bir çox şəhərlərində olmuşam, gəzmişəm. Bu şərqə doğru olan şəhərlər, Xarkov, Mariupol, orada belə deyək, Rusiyaya simpatiya bəsləyənlərin sayı çoxdur. Yəni bu gün referendum keçirilsə, əhalinin bir hissəsi deyə bilər ki, biz Rusiya birləşmək istəyirik. Bu da Rusiyanın xeyrinə işləyən bir amil. Bunu Putin də bilir. Məsəl üçün, keçmiş seçkilərdə də göstərirdi. Bəli, bələdiyyə seçkilərində bu şəhərlərdə ruspərəstlər qələbə çaldı. İndinin özündədir. İndinin özündədir. Putinin də ümidi buradır ki, biraz irəliləsə o həmin şəhərlərin əhalisi Rusiyaya dəstək versin. Yanukovic də onlara o vaxt Yanukovic də səs verənlər kimi idi, Kırımın əhalisi. Bir də əsas şərq. Onların hesabına ruspərəst Ukraynada prezident ola bilirdi. Kuçma da onların səsini almışdı. Amma Kırım itirilərindən sonra, bu Donbas, Donetsk itirilərindən sonra artıq Rus pərəstinin Ukraynada prezident olmaq şansı xeyli azalıb. Xeyli azalıb, mümkün də görünmür. Amma bu Rusiyanı narahat etmir. Rusiya indi Putin çalışır ki, birinci mərhələni adladı. Qərbin sanksiyaları işə düşür, çox sərt sanksiyalar. Amma Putin sanksiyalardan çəkinsəydi, 2014-də heç Kırımı ilhaq etməzdi. Putin sanksiyalardan çəkinmir. Və irəli də gedəcək və indi bu dünən də bəyan edildi ki, şimal axından güya Almaniyaya imtina edir. Deməli, Təhlükəsizlik Şurasının iclasında maraqlı çıxışlardan birini Putinin dostu Medvedev etdi. Hamı Narışkin çıxışına diqqəti yönətdi. Düz o dili topu vurdu. Amma ən maraqlı çıxışı Medvedev. Medvedev konkret bir dedi ki, dedi bugün buralarına ilhaq edək, bir müddət keçirsə yenə də bizlə barışacaq. Haradasa haqlıdır əslində. 2008-ci də prezident olanda Gürcistanı parçalar. Yəni, deyək ki, birazdan unudacaq qərb bunu da. Həzm eləyəcək. Şimal axında boru xəttdə işə düşəcək. İndi sanksiyalar qalsa da bizlə yenə dialoqa başlayacaq. Və önəmli cümləsi nə idi? Dedi, Rusiya qərb üçün Ukraynadan daha əhəmiyyətlidir. Bu əslində qərb üçün bir testdir, bir sınaqdır. Baxın, Gürcistan parçaladılar, etiraz etdi qərb, amma sonra unuduldu. Kırım ilhaq olundu, sanksiyalar, amma indi Kırım haqqında da danışılan yoxdur. Yəni, Rusiyanın ümidi onadır ki, bir müddətdən sonra qərb Donbası da unudacaq. Amma artıq qırmızı çizgilər aşılır. Kırım, üzr istəyirəm, Kreml və Putin iştahası getdikcə artıq. Onun bir saatlik çıxışını mən diqqətlə dinlədim. Bu adam əvvəl SSR-nin xüsusiyyəti ilə yaşayırdısa, indi Rusiya imperiyasının xüsusiyyəti ilə yaşayır. Və Ukrayna deyəndə, o bizim məşhur deyimdə, qızım sənə deyirəm, gəldim sənə. Eyni, yəni əslində Ukrayna bütün qonşu dövlətlər arxa baxçası hesab edir. O cümlədən Azərbaycanı.